Səliyanda 3 nəfərin ölümü, 2 nəfərin xəsarət alması ilə nəticələnən ağır yol qəzası baş verib. Hadisə axşam saatlarında Səliyan Şirvan avtomobil yolunun Noxudlu kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Həmin ərazidə baş verən yol qəzasında bir ailənin 5 üzvü Məmmədova Tərəhanə Salih qızı 1969-cu il təvəllüdlü Məmmədova Zeynfira Seyfulla qızı, 71-ci il təvəllüdlü Məmmədov Həsən Abdulloğlu, Hacıyev Ələsgər Aqülü oğlu Şükriyə Məmmədova müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Yaralılar Səliyan rayon mərkəz xəstəxanasına çatdırılıb. Lakin həkimlərin səyinə baxmayaraq Zeynfirə Məmmədova və Tərəhanə Məmmədovanın həyatını xilas etmək mümkün olmayıb. Daha sonra qəza nəticəsində ağır bədən xəsarətləri alaraq Səliyan Mərkəzi Xəstəxanasının reanimasiya şöbəsinə yerləşdirilən Bakı şəhər sakini 2011-ci il təvəllüdlü Hacıyev Ələsgər Aqiloğlu həkimlərin səyinə baxmayaraq dünyasını dəyişib. Səliyan rayon mərkəzi xəstəxanasının həkimi travmatoloq Hüseyn Uğurlu. Bu gün axşam saatlarında ağır avtomobil qəzası nəticəsində 5 nəfər xəstəxanamıza daxil olmuşdur. Onlardan ikisi göstərilən həkimlərin səyinə baxmayaraq dünyasını dəyişmişdir. 2 xəstə hal-hazırda ağır vəziyyətdə reanimasiya şöbəsində müalicə alır. Bir xəstə isə evə buraxılmışdır.